Can we start? Let's start. Today we're going to talk about servers, server-side JavaScript specifically, but we'll also give you an idea. This is the most asked question in this class, by the way. Let's do that. No, I did. Lecture set gizin slide. Strike da var idi. Set giz var idi. Site'da. Ben bilmirəm de çünkü gelse dedi site'a gir biri. Biz baştan strike'da koyduk. Okey, ikisi koyaram bunu. Sen baktı, ben hemşe strike'da koyuram. Hə? Ben hemşe strike'da koyuram. Hemşe. Site'ı update eləmək duzun desem o kadar işletmişsiniz ki yadımdan çıkıp koyma. Ama koyacağım bugün site'a. Okay. Bu lekcanı koymamışam ama. Sonra, dersden sonra koyacağım. Okay. Alright. A lot of people ask me this question throughout this course. Like, I've asked maybe 20 times. I'm not even kidding. What is front-end versus back-end? The idea of a front-end is that front-end is about user interface. So, like, when a person sees, like, there are, let's say there are three people, right? There is a website. And I am an end user. I go and check the website, like not a developer, just a normal user. Yeah. A user sees the front end of the website. And I say site now, but a lot of people try to separate front end from back from mobile. But mobile is also front end. Makes sense? So because it's the front, it's what we see. And it's development of the user. So that's literally what it's all about. This makes sense? So like what end user sees, touches, for example, you click a mouse, that's front end, if, things like that. And the front end code in general is typically executed in the browser. So like the code that I run front end, it's executed on the device, on the, let's say, mobile app, or it's on your machine, you know? Does this make sense? Front end makes sense? Backend is the opposite. So backend typically you keep your business logic. So let's say that you have a store there, you sell products, right? When you add to cart, it goes to your backend. So like you store, someone made payment, right? That's what you use backend for. So the front end is user interface, back end is business logic, database, performance improvement, things like that. Yeah, but your front end sees it. So your front end talks to your back end and the user sees the front end. Makes sense? For example, let's say you make a login, right? You write that in front, in the back end. You access certain research, for example, products in a website. The data is coming from back end. Logging, don't worry about it. They're typically executed in the server. So like it's in another machine. It doesn't happen on your actual device. This is a good picture of front end versus back end. Does this make sense? There's another one. It's a joke. So don't take this one seriously. Yeah. Does this make sense? So like when we see a movie, we see this, but in the back end, there's a lion. Lion with the claws, the arms and things like that. Before we start talking about backend, this is something it's important. It's called URI, or some people call it URL. It's called a Uniform Resource Identifier. This is how it looks like in the syntax. So you have a scheme, for example, HTTP is a scheme. Does this make sense? The host is, let's say, google.com. The port is, we'll talk about it. And there is a pass and there is a query. There is more to this, but for now, just to keep it simple, that's what URI is. Here are examples. So Google, blah, blah, blah. When you write a port, you write it like this. Makes sense? We'll talk about ports in detail, but like, okay, I'm gonna explain to you what port is, and in terms of, let's say we have a house, right? We have an apartment. You live in an apartment, right? So the host is your actual apartment complex, okay? And the port is what floor it's on. Does this make sense? And the query is what rooms you have.
Do you understand the logic? So like the port typically exists on the host itself. So like one host can have multiple ports. I can open, let's say, 1,000, 2,000, 3,000. So like it's like an apartment. The host is, there's one apartment, but there are multiple floors. And each, and multiple homes, let's say, right? And each home has multiple rooms. So like this pass area is kind of rooms. Makes sense? I'm trying to make it as simple as I can. Yeah. Now let's talk about communication protocols. Do you know what a protocol is? Just forget software developer. You know what a protocol is? Azerbaijanca diyor. Protokol nerede? Ne lazım bu protokol? Ne ilgili var? Ha da kanundur da bir formada. Ha? Yani neye lazım bu protokol? Baba fikirleş ki sen de maşın sürürsen de kanun var ki ne bileyim 80'den yukarı gitmedi trasta düzdür. Şimdi fikirleş ki o kanun olmasa hamı 150 ile geçse haos olacak da avaryo olacak Dubai'de olur ya bizden 500 tane maşın birbirine gelir. O protokol onun için lazımdır ki sen kanun, kayda kanunu saxlayabilirsin. Software'de de eyni ideyadır protokol. Communication there are lots of protocols, but we're going to talk about communication protocols. It's the accepted rules, laws, rules, whatever you want to call it, for communication between multiple hosts. By hosts, I mean, for example, this laptop. Here's an idea. You see, I use an Apple TV to connect, right? And I don't have any cable. You see, this is just... In Apple TV, there is a protocol called AirPlay. If I use AirPlay, it sends the data, the screen to this. Like, that's a protocol. They've written it for only Apple. So if I have a Mac, I can connect my iPhone also to this. Make sense? Google also has it. I think it's called Google Cast or Share or something like that. And these protocols are only rules. Like someone came and said, okay, we wrote these rules, right? But it's up to the software to implement these rules. A software might just implement it improperly and it's not gonna work. Does this make sense? So like, just like you remember what we said about languages, it's just people come together and say, okay, this is the specification of the language. And when we think about, like, let's say Chrome and goes and implements it inside its own browser. Does this make sense? 100% makes sense? I just want you to understand that when you think about protocol and if something doesn't work, you don't say that, let's say, HTTP doesn't work. Does this make sense? You say, oh, HTTP in Chrome doesn't work because Chrome did something wrong, for example. Here are examples of communication. For example, these are, you know, mails, mail, email. Email typically uses V3. There's another one, but it's too old. To access, let's say, a server, like, for example, I have that terminal, right? I want to access a server standard, I can use SSH. There's HTTP, HTTPS is for web. And DNS is for, let's say, I have google.com, right? It has to convert it to an address so that you understand where it's going. That's called DNS. Yeah. This is just an examples for you. If you want to see the, okay, and each protocol has a set of, remember the ports that we said? Each protocol has default ports. For example, Wikipedia, I'm not even gonna go far, right? Let me just make this a little bit lower. Do you see this? Like it has that lock icon. If I click this URL, do you see that there's like HTTPS written? When it's HTTPS and no port is shown, it uses port 443. That's default. So like HTTPS, default port is 443. If it's not HTTP, if it's normal HTTP, the normal port is 80. Now those are ports that are defined, as I said, the protocol language. For example, I wrote IMAP, right? IMAP's protocol is like 143. If you don't write any port, it accepts that, okay, 143 is it. These are lists of protocols per communication, ports per communication. You see how long this list is? This is how many protocols there is. So like there's 10,000 protocols and each have their own set of ports. Does this part make sense? So now let's talk about HTTP, HTTP, HTTPS. It's called this hypertext. I don't know why it's called this, but it's called hypertext protocol.
it's a request response protocol. So like, let's say I have Chrome, right? When I try to communicate with the server, I send a request that I want this, right? And the server sends a response back to Chrome. Make sense? It's stateless. A lot of people in the industry don't understand what stateless means, so I'm gonna try to explain that, right? Stateless means that the response is always dependent on the request. So like, if you go to 10 websites, 10 pages, every page you have to send a request. And the response is gonna be based on only this request, okay? Does this make sense? So like, when you see like, you, let's say you open the website and you logged in, let's say Facebook, right? But Facebook remembers this state, right? Facebook remembers this state because the state is in the request. Every time you send a request, your browser saves a state. Browser saves it. It's not HTTP. Browser saves a state, like for example, called cookies, and it sends that those cookies with the request every time. And there's, you get the response based on those cookies. Does this make sense? Yüz faiz başa düştünüz mü istersen? Stateless meselesi. But stateless is the first protocol sana. У него нету, как memory нету, у него нету памяти. Он только зависит от request. Вот ты браузер отправляешь, он только по этой request. Он не думает, что предыдущие какие-то реквесты были, поэтому я что-то. Никакой браузер это не делает. Протокол сам это не делает. Понял, да, я что хочу сказать? HTTP plus SSL, like encryption, is called HTTPS. S stands for secure or SSL or whatever. Default ports for HTTP is 80. For HTTPS is 443. Bu mən evi başa saldım, başa düşdü. Ev məsələsini başa saldım. Bu apartmentin elə bir sənin hostu. Düzdür. Post elə bir oradakı evlərdir. Bak, mənzil bir, mənzil iki. Yəni ki, sən adi posta, məsəl üçün, onu bilmirəm, necəsindəsin, məncə, başa salın. Mən ev analogiyasını verdim, çünki doğrudan bilmirəm. Sən elə bil ki, bax, sən serverin var da, sən serverin hansısa portlara qoşulur. Sən elə bil ki, bunu, bu hostu istəyirsənsə ki, kənardan görünsün, o sən hostun, düzdür, sən hostun kənardan. Amma məsələn, hostun içində o evlər deyirəm, məsəl üçün, sən hostun içində deyirsən ki, listen to post 80, Wikipedia məsələn deyir, listen to post 443, düzdür. So, sən browser 443 göndərəndə, o geri deyir, okey, mən hostu tapdım. Əməm indi hostu istəyən 443-cü postu tapdım. Başa düşdün? Yəni, o belə dəhşət dərin bir şey yoxdur da, başa düşdün? Yəni ki, o prosta ki, sən elə bir hostda bizdən 65 min dənə post olabilir. Başa düşdün nə demək istəyirəm? Okay, let's talk about HTTP request. So like we said, HTTP has request and response, right? And HTTP request has certain set of parameters. So like when you send a request, you send, let's say, 5 things, okay? First is the method. These are the number of methods. There are more, but these are the most normal methods. When you go to Google, let's say you say google.com, right? It's typically sent just a GET request, nothing else. It doesn't send post or anything, but you can specifically say that, okay, send a post request. For example, you know when you write a form and you say, okay, let's say update account details first. Or in Facebook, you say, okay, share something, right? Share button. That uses post under this. Makes sense? Each of these methods have a meaning, but you can define whatever. You can, for example, make that when you go to delete, give me data. No one cares. Does this make sense? But the protocol says that, okay, if you're deleting something, use delete. Does this make sense? But you can do whatever you want, just like the protocol. So. Does this part make sense, the method? I'm going to show you all of these. Just these methods are written where? I'll show you. Then a request also has a URI. For example, www.google.com. Make sense? For example, this is my URI. Let's say I want to send a request to get data, right? I just write, for example, get this, and the server is gonna say, okay, I got get request, and I got this URL, what should I do with it? It depends on what the server.
And it also has headers. There are lots of headers. I've put the link here. If you want to see all the header list of all the headers, here. These are all the headers that's available. Make sense? You can check it. For example, I've written some of them here. Well, so like content type, authorization, accept language. These are kind of like the most used headers. There are more, but again, this is just most I have seen people use. Okay. Now let me just show you what request is. Like I have this program called Postman. So it allows me to send requests to a browser, to a server, and get data from it. But let's just okay, so let's close this. Let's close this. So you see it says get here. You see? So like a normal browser typically sends only get requests. Like when you go to any website, it's a get request, so 100%. But you can choose, like these are all the list of all the requests. But for now, let's just get requests from Google. Let's write HTTP. And if I click preview, I mean, don't worry about the picture, but you see, I send a get request. And if you check the request method, like request data, so I have a get, you see, there is authorization, I have a written name. We also said we have headers, right? For example, there is a language, I just wanna give you an idea, right? You know, a Chrome, for example, Chrome browser can have multiple languages. A browser itself, like the interface itself. So you can have Russian, you can have English, well, it makes sense. So, have you ever seen that if you open Chrome in Russian, it immediately opens in Russian, if your browser is in Russian? Why? Because Chrome by default sends this header, accept language. And let's say your language is in Russian, right? If I write Russian, like this is what Chrome sends when you enter any website, okay? And it depends on the set. Again, I said, this, for example, the google.com, they know that, okay, if I get this accept request language, I'm gonna use that language. So like if I make this request right now, I'm gonna have this in Russian. Makes sense. So like I have, let's put it in Italian. I don't know. Let's just try it. Right. Does this make sense? So like the Chrome itself does it. Chrome itself is like, okay, this web browser is in Russian and no one accessed Chrome before, for example. So just give me this in there. Is it site or what? We can change the in any website, Chrome typically sends it, or Firefox typically sends it. Default. This is a tool to understand it. Like this is called a RESTful client. We're gonna talk about like in the REST next class. But the idea is that this is basically browser. Okay. So like no, I said browser is basically this. Like makes sense logically. So but here I can, for example, set whatever header I want, whatever data I want to send. Just it gives me an idea for testing purposes. So like when I'm trying to test something, I use this client. For example, let's say I want to test, I have a server, I build a server, I want to test, for example, what happens if I go to get, or what happens if I do post, right? So I can go here, for example, say, let's just say post google.com, right? It's not gonna work, can I say 404? 405, method not allowed, so Google doesn't allow post. Make sense? Bu hissesin başa düştüz 100%. Milyon faiz. Tahmini, neyi başa düşmendin? Bir defa gel. Aslında bu mesela şu Firefox'a sen girip header'ı göndermemişsin kabak değişebilirsin. Olur. Yani bu development tool'la bu sen bunu normal insanın işletme böyle diyeyim mesela. Ama ki sen mesela şu ben buraya ben tutan köz serverim var. Ben de 3 derdim. Daha Azerbaycan, Rus, İngiliz. Ve ben istedim ki kimin browser Azerbaycanca'dırsa ya Rusça işlerdirsa ona bir başa mesela çünkü benim site'im Rusça açıdır. Ben götürürüm öz programımda, yazarım ki accept language gelirse Rusça, bana Rusça gösterir. Başa düştüm. Hemen de bunu test edemeliyim. De. Sen dediğin eğer bu olmasa, bu tool olmasa, ben geleceğim Chrome'a elde edip, diyeceğim language değiş Rusça yaptı, sonra test et.
Ama burada ben bir başarılı mesela it yazdıran Google İtalyanca var diyebilir. Okey, İtalyan. Hacı biz konsol yolu network, tam tersi. Torsan neydi? Bu HTTP protokolü. Ve protokol için programlardır. Bu mesela bu bir daha program gibi hansı ki HTTP'nin demiştir. Başka düşürüz ne demekse. Mesela şu Python'da bir tane library var adı request. Komandla yazan request.get verirsen eyni parmağımıza. Chrome özünde yine bir HTTP vardı. Chrome'da özünde defolu HTTP olmasa işlemeyecek. İşte. Yani bunlar HTTP client, bunlara deyirler client. Çünkü bu HTTP'ni götürür. Sen request'i gönder. Bir de var HTTP server. O yüzden senin request'ine göre response verir. İşte. Ben de her iki client'i başa sağlamam. Şimdi biz response'a da geçecek. Tam başa çıkıyoruz bu işten. Ah, for example, there's also one more thing I forgot to say. A request can also have a body. For example, let's say you're sending data to a server to save information. Let's say for the update profile, right? For example, if you use update, typically in update, you use put or patch, and it has a body that says, for example, email, what's the new email address? For example, previous email was hello at something.google.com, gmail.com. Now it's hello1.com. So like you put a put and in the body, like this client also shows like this is, for example, I can, let's put this as post, for example, and I can go to body and say, for example, email is equal to, I don't know. Make sense? And when you make those, remember we made forms in HTML? And if you, in the form, you can add a method, post. And someone in this class, I don't think that guy is here. Harrison, Ferguson. Yani ki o ne dilinde yazılı Ferguson. Ama sen onu post ediyen de. O uca bilir ki, okey, ben de postun badisi olalım. Götür formda olan bütün item'ları. Ve sizin yadınızda değil mi? Yani biz de böyle şahsı aldı dedi ki. Checkbox'a niye value koymuştuk? Yadınızda değil mi mesela? Burada da value bug mesela. Ki posta yazdı sanki o checkbox click olmamda. Ve sen dedi ki, remember me beraber de bilen. Başka düşün. Ve sen serverin ucu onu ne yer ediyordu? Bilmiyorum, değişik. Başlamadım. Bu element. Sen serverin. Ve sen serverin değilse. Bak sen, bak ele bil ki, ben sen seyredin, ben sen program yazdın. Sen de ki, abi get edersen, ben bir adamın ifade edersin. Ben post edersen, götür yeni bir daha adamı. Yeni bir daha person. Mesela registratsa var, post var. Ama mesela için, benim accountum var, hazırda. Ben size mesela gibi ancak bir yerim. Ben götürüm put gönderdim, ben yazdım email budur. Bu da teze verdim. Benim seyredim, ben bunu yazmakla bu mütlak işlemleyeceğim. Benim seyredim dedi, okey, bana put request geldi. Ben neyim buraya? Ha, gel update'i başa düştün. Yani ki sen programı yazanda sen bu protokola uygun istiyorsan yazın. Sanki logical olsun da. Ki sonra gelen adam gelende, prosa HTTP'nin bilende diyor, aa bu putlusa 100% update'i. Yani kayda kanunluk yaratmak için. Ama sen diyebilirsin ki put elinde götür sil edelim. Buna olan ki herif başa düştün. Hedef otu sel düştüm, ağır sel düştüm de var. Mağlup. Bu ideyi başa düşürsünüz de ki server buna karar. Mesela ben server dedim ki put eliyende bu neydi? Get eliyende bu neydi? Başa düştü ya. Bu protokol sağım galiba işte put ile update. Ama serveri default için bize oydu. Tam da çok pratik. Zaten da daha çok pratik. Daha çok pratik. Absolut. Bu da işte the prosta ise site makazı ve on default period get. Bu ne kadar arreste bu yüzden. Gelen ders tarzında buna daha put post daha size malum olacaktı. Böyle. Ama hele ki ideanı başa düşürsünüz de. Ki badisi var ki neye göre lazımdı o badi. Nasıl son istiyorum başa düşürsünüz. 100% hanım başa düşüyor badi neye göre lazım. Okay. We also said that we have request, now we have a response, right? So like when we send a request, we get a response. Get, post. Не, это get, давай так покажем. Подожди, подожди. Давай зайдем в google.com. Подожди, ну. Ya Chrome'da açılır başa. Dava yazak Google kolay. Bir inspect edeyim. Uyda bu ne boyda da gözüküyor. Ama bende burada network var görürsen. Gel bir daha refresh veririm prosto okey. O. Bak Google ne kadar ser. Bak bunlar hamsı request'ler. Ve bu request'lerin cevabı. Mesela ben indi Google'a klik edeyim. Bak bura bak. Request URL'ı bilirsen, bak yazdım.
Request URL, HTTP. Request method, GET. А вот request method уже есть, да, GET, GOOD. А почему мы еще пользуемся? А вот, например, ты хочешь апдейтить какой-то профиль. Или вот у тебя какой-то счет проектом работаешь. Да. Какой проект? Нет, проект. Это передачи, да, словарь с Азербайджаном. Вот ты словарь делаешь, например, у тебя есть какая-то база данных, да, админка есть, ты пишешь сюда, это GASM. Pert to say, göster kuş, neyse de başa düştü. Ha? Sen orada gelirsen, sen admin kan vardı, onu yazdığın yeri düzdü. Sen teze element əlavə eləməksən, teze tercüme. The delish post. Başa düştü. Niye sen utf kakoy da tercüme? Kutu da səhv yazdı. Mesela götürüp hello'ya yazıp sağ ol. Sen уже делаешь put, чтобы его обмануть. А если, например, удалить хочешь, ты делаешь уже delete. Это я понял, а почему? И в этом, и в headers есть этот метод. Это Google в каком виде показывает? Кей Safari да гостерей. Он не в headers, это request headers. Он вообще не знает, что показывает. Здесь request айриджа есть. А вот. Это request headers. Видишь, у него есть метод get. Pass это pass, что просто, да ничего нет. Я бы задал URI, но это pass сетс. Но pass будет. Схема язык HTTPS. Authority, он надо authority getter. Səbəbi var, mən. Bura var, accept language, English US. Default göndərirəm. Accept language, English. Accept encoding nədir, nədirsə. Cookie göndərir, başa düşdən. Belə fikirlər, sən login edirsən. Sən logini saxlamalısan. Mən dedim, bak, HTTP-də state yox, düzdür. Mən cookie-ni saxlayıram, save edirəm. Bak, gəlin bir dənə. Bak, məndə bir dənə sayt var, düzdə. Gözlə bir dəqiqə. Qı göstərim. Gəl bir dənə göstərim. Ya gel Reddit'e, gel gire. Girey. Başka Reddit'e de girmeye var, bir de gel diyen. Ay ha, bu de gel. 60 milyon user. Bak indi bir tane bak, ben girmişim bu sayta, ben login edemişim, görürsen. Ben indi bu sayfaya refresh edersen, teze request gönderdi, düzdü. Hə, və təzər et. Amma bu mənə yadımda saxlayır. Nə cür yadımda saxlayır? Gəl bir dənə girin bura, inspect. Hə, bax indi burada məsəl üçün application-da burada cookies var. Bax old nöqtə Reddit. Bax nə bilə zirzibil yazıb da. Məsələn Reddit session, görürsən bax bu Reddit session. Mən onu bilirəm ki, bu mənim sessiyamı seyr edir. Browser edib ha. Və mən hər dəfə request eləyəndə o baba bütün bu var. Bunun hamısını göndərir request-lə bir göndər. Bax sən gəl bir dənə network-a girəm tutaq. Bak old nöqtə. Ayda, haradasınız. Bak request header'a bak. Cookie'ye bak. Görsen bunu. Şimdi burada Reddit session var. Bu zaman indi tapacağım sen için. Göstermek için. Hadi o session şey uzun olur hadi. Ayda bu indi bunu böyle göstermeyeceğim. No. Reddit. Видите там Reddit session? Mesela. Session tracker. Session tracker da drugoy. Yine de, вот program özü karar verir onun adını olsun. Başa düşürsen de. Yani ki, Reddit session, Reddit koydu bundan. Facebook koyu, ne bileyim Facebook session, mesela şimdi. Ama ki, sen fikir ki bu request ne gelir? Düzdü. Ve sen, mesela, ama cookie'in başa salıram, ama ben istemedim başa salmak, bu sonucu değilim. Bak, cookie'ni server karar verir. Başa düştün. Ama browser save edir. O mesela sen getdin login elədin. Bura server deyir ki, təzə cookie qoy. Başa düşdün. Bax, indi mən burada response-a girdim. Mən response-la hələ danışmamışam da. Bax, burada var set cookie. Görürsən. Bax, session tracker-də yazır. Nikasa data tracker yes o gedir. Bax, yazır ki, görürsən, session tracker var. Və sən məsəl üçün cookie-ni silsən serverdə, o sənə deyir ki, təzə cookie-ni götür sıfır. Başa düşdün. O da götür, o, məsələn, delete elə də cookie-ni. Set cookie deyir ki, bu is equal, məsələn, empty. Ujik sənin browser o cookie-ni silir. Bax, adi bir dənə... Hə? Çünki bu serverdən asılı bir şey. Yəni, server göndərməlidir. Çünki browser özündən yarada bilməzdir. O, məsələn, bir dənə ideya verir. Görmüşsünüz, sayta girəndə redirect edirsə. Məsələn, hansısa sayta girirsiniz, götürür, dəyişir başqa sayta. Hə? Hə, yönləndirir. Görmüşsünüz, elə bak, burası indi icəlidir də. Server deyir redirect. Server yazsan redirect. Server neyim? Server deyir ki, 301 göndər. Subscope-un adı 301. Mən indi onunla danışacağım. Bu bir dənə bunu keçək, sonra keçək danışaram. Çox mən dərşi gəyirəm.
So a response has a status score. So for example, let's say you see a 404, right? Not found. That will be the status score. Not found. 403 is forbidden, 401, blah, blah. 500 is internal error. These are also can be set from the, from you, all set in the server. So like this is a response, right? Server has to respond to your request, right? So like these are sent in the server. And the numbers that I've written, that's part of the HTTP protocol. But you can do whatever you want with it, for example. I can say my normal response number. But böyle bir şey fikirler ki, ben example'ımızda olacak ki, ben götürüp yazmışam status code 404'te ama sayfaya göster. Ben ama vermir ha 404'te, öyle yazılmaya lazım. Bu size girip statusa baksana yazım kim not found, ama not found görmez. Başka dışta ne demek istedim? Default, if everything is okay, 200 is if it's a client error, like a, for example, browser, neyse safe sayfaya girdi, mesela forbidden var, eğer aktarizat edememişsense, forbidden bir 10 gün edemem. 500 demeydi ki sen serverinde nasıl sergi etti. 300 de demeydi ki red direct. Ben değildim o red direct. Bak bunu başa düştüğünüzde size ben de göstereceğim olsa. Bak red direct ne demeydi? Server dedi ki 301 ele ve onda euro bu. Bak padis ne ele ve response. Dedi ki 301 ele mesela şu sen a.com'a getirmişsen sen b.com. 301 ele. Browser gör ki aa bana 301 geldi. Düzdü. Redirect ele oldu mesela böyle. Yani server redirect elendir. Server posa gidip, mesela sen bir daha özünden browser yazabilirsen ki redirect işlemez. 301 gelende ignore. Mesela hiçbir şey redirect edilmiş. Başa çıktı ne demek istiyor? 100% ham başa çıktı değil yani. Ki yani ki bu şeyler responslar hamsız serverden aslında. Cookie de response kimi gelir. For example, these are list of HTTP status codes. Let's check. For example, 100 is continue. I don't even know why they are needed. 200 is normal. For example, typically when you do a post, it's normal to write 201. But no one cares, again. Then there is 300, redirection, for example. Then there's 400 and 500. You will use them based on your application. Make sense? A response also has headers. For example, cookies, as I said, set cookie, for example, right? Content type, for example, if a server sends HTML to the browser, so the browser opens the HTML file, typically content type is equal to HTML. For example, let me just show you. Let's just go to Google, like here. Here. You see, let's just put this get, right? And here are the... other than content type. For example, you see content type text HTML. That's why the browser shows HTML. Makes sense? If I put content type to, let's say, text, it's just going to show my HTML file, nothing else. It's not going to render it. 100%. And content length is how big is my document. So like how much data is coming. There's other stuff. For example, GWS stands for Google Web Services. So like it's Google's cloud, so you know. But again, this is unnecessary, for example. It's just sent, so I don't know, whatever. If someone needs to use that. Does the response and request make sense to everyone? Because we need to know. 100% ham başa düştü de requests. Ne çeşit sual yoktu? Okay, now let's talk about this. JavaScript in the server. Node.js. Node.js is a JavaScript. You know how you can run programs that's in Python or Java has Java, right? You write Java. It's called the runtime. The Java runtime environment. JavaScript runtime, it's Node.js is a JavaScript runtime. So like it runs JavaScript and it's built on top of Google's JavaScript. So anything that works in Google is gonna work here. I mean, let's say DOM stuff down low, but like language itself is not. Makes sense. So like they didn't write their own thing. What do you mean that there is work? So like if you wrote a JavaScript in Google, just pure JavaScript, no DOM, no document object model, it's gonna also work in Node.js, based on the version. So like this uses Chrome's engine is free, open source, everyone can use it. So like they took this engine and built a JavaScript runtime.
You can download it here. I'm just going to show you the website. For example, I have a Mac, so it says, and I can just click it and it will download. Well, everyone should download it. Okay, I put the website in the slide, so just check it out. They come with a package manager. We're going to talk about NPM, but just know that there is an NPM business. And if you want to execute JavaScript, you just write load and the file name. That's it. And we have a documentation here also, so like whatever the features they have, things like that. Let's go here. For example, I have written this Java. I've written this JavaScript file, right? What does it show? Print hello John, right? Now let's run this just so you understand. So node, my file's name is one-hello.js. So like if I click it, it says hello John. Do you see it? Başa düştünüz neyin? Yani. Bu ama görsem browser'da da yok. Başka mesela ideal oldu. Sen onu browser'da işlemiyorsun. Sen işleyirsen sevdi. Sen mesela sen onu Google'a yerine Java programı yazmışsın. Sevdi daha rahat. Bu başka işti de. Başka. Mesela sen Chrome'da oturup sevdi yazmayacaksın ki. Ama sen Node.js'de sevdi yazar. Çünkü hiçbir interface yoktu. Balacadın. Değil mi? Her şey var. Yok. Yok. Burası serveri bilmem nedir başlıkla ne demek sen de almalıyız. Sen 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 gel sen sayt düzeltmişsin, bir düzdü. Bu sayt manası yaşamalı da böyle bir ve sen ona göre sev. Düz sen mesela bizim bir file açıldı. Ama o file. Yani ki sen ondan sonra protokoluna baksan, bak adı bir tane file açar. Geçmiş slaytlardan bir tane file açar. Ay ya, bir... Bu mesela için style.html var idi bizde, düzdü. Bunun bir tane protokolun adına bak. File 2 nokta, drop. Niye öyledir? Çünkü bu servizde de öyledir. Sen istiyorsan ki browser her yeri de işlersin. Sen yer onu koyarsan central mi bir yere? Ki o zaman okusun. Yani hamı yer misin? Bu ancak ben pamput okuyorum. Yani indi file başka adam yazsa başkasını başka file çıkar. Yani sen site düzeldirsen onu da he, lazım mısın? Ama yine diyelim de ki mesela şu sen backend elemirsen, sen frontend edirsen. Sen oturabilen sen HTML JavaScript'i yazabilirsen. Backend istersen mesela başka programist olabilir o yazılır. Ama yine de bu haldansa server olmalı. Haldansa bunun oturacağı bir yer olmalı. O da backend değil. Bak biz indi backend. Bak indi backend üzere gel. Bu kod logical'dı da. Ham başa düştü bu kod. Ben node'dan kodlamaya başa düştüz de. Okay. Now let's talk about modules. What are modules? Let's say I have a file, just an example, right? I said, for example, for homework, I said build a model and build, let's say, a carousel and build a tab. I build a tab, right? If you put all of them in a single file, it gets too long, right? So like you have tabs, you have carousel, it's annoying, right? It's not, what if we can separate them? So like models is in model.js and carousel is carousel.js and blah, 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 right? Module system is that you put all your logical parts of your code. I mean, it doesn't necessarily be logical, for example. Some bad developers do whatever they want. But the logical side, you should put the logical part of your code in different files. So like it's, first of all, files are smaller. Second, it's easier to navigate. Literally the only reason. Java'da necə hər əsr üçün bir dənə fayl yaradırsan, məsələn C++-da da eləyə bilərsən, nəyə görə lazımdır ki, rahatlıq üçün də. Ki, model sistemi də eyni ideyadır ki, ancaq rahatlıq olsun ki, mən ayıra bilim bu fayl. And each small piece is stored in a separate file, just like in any other language.
And that's the result. So like you have, for example, let's say that you have three developers, each work in a small element, right? If they work in their own files, there's not going to be any conflict. See? Let's create a module. So there is this is in another file right now. I'm going to write it and show it to you. You use this variable. This is a JavaScript object. Remember objects in JavaScript? And this object can have anything you want, right? So like I say that print hello key of this object is this function. Make sense? You saw as much as this. And you have this file, right? The module only shows this, sees this object. Make sense? So like module doesn't see anything else. Like the one that calls this module doesn't see anything else. Make sense? Only the export object as an object it sees. Let me just show you how to call this object, then we'll go into actually showing it to you guys. We use a require function when we talk about it, okay? And when it's local module, so like you created your own files, you should use a relative path. So you see, relative to my current file, where that file is. Makes sense? And there are also global modules. We're gonna talk about them, but like you don't need to use relative. For example, remember in there I said export.printHello, even my function's name was hello. This is all it's gonna see. It's not gonna see hello. Gəlin example Azərbaycanca başa salım ki, biraz. Məndə bir dənə iki dənə fayl var. Bax, iki görürsüz. İki təsir modul, bizdəki adı modul, düzdür. Mən götürürəm, bax, mənim bu hello-m var, bunu kopyalayıram bunun içərisində. Test modul make the JS, görürsünüz, o memory manager böyüdüm, onun çıxı da. Ama görürsünüz də, mən indi götürürəm, deyirəm ki, davay bir dənə express var, bu şeyə ait bir şeydir, bu Node.js ait bir şey, modulsuz. Məndə bir dənə bu obyekt var, bu obyekt yaralı, mən bilmiyorum. Amma default boşdur da, heç də yoxdur. Və mən deyirəm ki, export nöqtə, məsəl üçün, print hello. Mən deyirəm ki, bu obyektin, bu key-i bərabər bu funksiyada. Başa düşdürüz bunu. İndi bu fayllar, mən burada bir dənə fayl var. Mən bu fayldan kənarda ancaq bunu görürəm. Ancaq bu obyektin içərisindəkiləri görürəm. Oyunu nəcə başlıyorsunuz? Yəni ki, bax, görsən, artıq zamanda hello-dur. Amma mən burada print hello yazmışam, kənardan ancaq print hello görürüm. Bir tərəfdən, bax, siz deyirdiniz, Java-dır, protect-dir, nə bilim nə, bax, izə-odur da, ki, yəni, səndə orada 1000 dənə funksiya ola bilər. Amma sən, məsələn, sən ancaq 2 dənə funksiya görürsün. Sən görsən, yazsın, ancaq export-dur. Ancaq export-dur. Export deyir ki, nəyi görə bilər kənar. Sonra biz export-dən başqa bir yazan, o da başqa. Hə, bax, məsələn, sən götürüb yazsan ki, belə elə, belə export nöqtə. Test bərabərdə 15, so. Export nöqtə test görəcəyəm. Amma məsələn, daha belə də bir şeydir. Gəl, yazaq bura. Const A bərabərdə 15, test bərabərdə A. Ancaq bu testi görəcəyəm. 15-i görəcəyəm. Yox, 15-i görəcəyəm. A-nın içində 15-i. A-nı görəcəyəm. Başa düşdürüz. Və gəlin indi Oğuzdakı yazdığım şeyi gətirim. Məsələn, məndə 2 modul nöqtə JS var da. Mən belədir proqramın əsas hissəsidir. Mən istəyirəm ki, o birisi faylı çağırırım bu kutuluna. Və mən yazıram const, yadın qoyaq, nə bilim, nə stis qoyaq, ad deyim də. Salam. Require bu funksiyanın adıdır. Bu funksiya var Node.js-in özündə. Və mən relative qoyuram, nəyə görə? Çünki mənim faylıma relative pərsdən başlayır. Nöqtə deməkdir ki, bu papka. Linux-a ait bir şeydir, amma ideya eynidir. Yəni, bu papqadan iki test moduldur da bizdəkinin adı, düzdür. JavaScript-də yazmamalısan, çünki ucu bilir, amma yazılır. Bu yazılır. Bu maşa düşdürüz, nə eynidir? Bu getdiyində OBS fayldakı experts var idi. Dedi ki, salam bərabərdə o fayldakı experts. Və məsələn, mən indi götürüb yazsam console.lo salam, düzdür. Mod, ki modus. Və mən modusu çağırıram, mən sizəm ki, fikir verəsin. Test modulu çağırmıram, düzdür. Və
Babraba içinde iki tane şey var. Funkse ve funksiyonel adı da yazdım ben de. Ama sonra hello'ya ait yatıyor. Bu onda export demez ki. Şey, ha, şu şu. İndirik var herhalde. Ha, o şeyi. O oradaki export'ı götürdü. Ha. Bak o, o base file'daki export objekti var diye. Require o game file'da o foyu diyor. Bunun export objekti var. Export objektini ver. Tamam. Ve bunun içine gözü iki tane verdi. Onun gözü onun ikisini götürdü. Ama mesela şu mail'i götürüp yazsam bırak hele bir ülkede. Ha? Expert'ı yazmasam ge yazmıyor. Ge sileyim. Ha? Boş. Başa işte. Çünkü o obyekt boş obyekt. Görse A bir tane JavaScript obyekt. Yani hiçbir böyle special bir şey yoktu da. Bunu başa düştünüz ben neyle? Ve siz burada adi konsol logo eləyəndə görürsünüz də printer bu. Mən indi bu funksiyanı məsələn kolayəsə o gecə oradakı printer. Bu məsəl üçün də mənim o funksiyanın arqumenti var da məndə bu hello name düzdür. Mən girib bura yazsam salam nöqtə print. Çünki bizdə adı nədir ki? Print hello. Hı? Yazsam print hello heç belə yazmaq lazımdır belə yaz. Print hello məsələn qasım. Hello qasım. Sonra On adətən вообще один раз этот модуль yanır. O tak qaldı. Məsələn, deyək, u çəsinə yəsib, nəpə patch faylı, каждый файл эту функцию делает, o один раз создаёт. Başa düşdün? Так да. Ну, к новой уже не копи, просто референс. Как ты правильно? Референс. Адətən так было. Yəni, что я видел, да, я не знаю. Там. Və sonra numazın primitivi yəsən, nəfə, pitnatıdır da. Et ojini kak referens bir. Başa şüştən. Yəni, təki moment doşu yəsən. Gəz, sən yoxlayaq bunu. Bax, bir dəyən biləyən belə şey. Dava yoxlayaq, sən dediyi və ya yaşayasın, indi stoprasın, nə verin. Dava yoxlayaq, yaxşı. Gəzək test 2.15, düzdür. Object is equal to object, düzdür. Mən deyirəm ki, bu obyekti load elə, düzdür. Və bura yazaq ki, object nöqtə test bərabərdir 25, 36 misal üçün, düzdür. Gə yoxlayaq, onda bu nə verir mənə? Well, bu da nöqtə bərabərdir. Yəni tapdıq, mən də heç belə yoxlamamışdım heç vaxt. Bu da fail də. Yəni ki, eto atet və fail azavəsiddə. Yəni ki, o... Okey, ki, bunu silə. Bu qalsın elə ki, lazım. Hə, print hello elə. Məsələn, mən sonra girib yaza biləm console log. Elə sənin yaratdığın objektdir. Salam nöqtə object. Düzdür. Və bu da işləyəcək. Hı? Məsələn, nəsə özləyəlir? Test tarafını sürəşəcək. Logikanı başa düşdünüz də və nəyə lazım olduğunu başa düşdünüz ki, ayırmaq üçün. Okay, so we know modules. Now let's create an HTTP server. Very basic, like the stupidest possible HTTP server, okay? So let's build this. In, let me just go to this slide. In Node.js itself, remember I said we have global modules? Remember we said local and global, right? Yeah. Node.js on its own, as a platform, has a bunch of libraries. Just like, for example, in Java, there's no libraries. Same exact idea that you have in Node.js. For example, there's an HTTP library. It's like I can open it and it has a bunch of functions. For example, let's go to the page. I don't know, like there are events, response object, like everything about the HTTP protocol is properly implemented in this object. Make sense? So now we're gonna use this. We're gonna use this HTTP, okay? Just use this. So let's go here and let's write const HTTP is equal to require. Okay? So we just loaded our module, right? And this HTTP has a bunch of stuff in it. Like, let's just console log it so you guys understand. Which you did that?
I don't know. It has whatever you want in it. Başa düşürüz. Ne var içinde? Mən vecimə deyil bunun içinde ne var ama. Okay? Ki, çünkü mən dokumentasiya verib, oradan gelip oxuyaram lazım. Ha, indi biz dedik ki, HTTP'de klient var idi. Məsələn, o browser klienti de HTTP. Düzdür. Məsələn, Postman klienti de HTTP. Ya da bir tane de HTTP server olmalıdır. Klient request gönderir. Server götürür request'i response gönderir. Düzdür. İndi gel götürür bir tane şey yaradaq. Gel bir tane funksiya yaradaq. Hansı ki request birinci argumenti request, öbürsü argumenti response. Okay? Bu adi bir tane funksiya. Gel yazıqlarca function. Gel böyle, mən verir. Yadınızda da biz funksiyonu variable kimi yazabilir. Anonimli funksiyalar. Gel yazıq prosto handle, məsəl üçün. Rec və rest. So, rec bizim requestimizdir. Rest de bizim responsumuz. Kısa yazıcım prosto. Adı da elə bir. Nəsən, Qasım yazır. İndi HTTP-ni biz server yaratmalıyıq. Biz server nə? Biz deyik ki, sən server yarat. Və sənə gələn requestlər var. O requestləri götür funksiyadan keçir. Və olan responsları göstər. Başa düşdün nədir? Və biz deyək, requestdən asıldır respons. Deməli, bu create HTTP modulunda belə bir dənə funksiya var. Adı budur. HTTP.create server. Yaxşı. Və mən bunun içində funksiya verirəm. Mənim həndir funksiyamdır. Bu funksiyada iki dənə argument var. Request-də bizdə response. Yəni ki, mənə gələn response-dan request-dən nəsə elədir. Düzdür. Və buna da yazaq const server bərabərdir buna. Const server bərabərdir buna. Make sense? Tıp 17 üçün yazın. Да, а почему сразу create server не отправили, а еще handles? Я, бля, хочешь целым там. Какая разница? Алло. Ну смотри, сейчас я не могу читать до его, я просто из этого так сделал. Понял? Это разницы нету, да? Какая разница? А не ничего. Вот, есть 3, например, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, başa düşdü. Create server de yazmamış. Harada? Hə? Yəni onu da yazdı. Baba o modul var, require edirəm. Onun içində HTTP obyekt var. Obyektin içində funksiya. Create server. Baba o funksiya var o obyektin içində. Yox, o var onun içində. Baba girsəm indi baba. Bu Node.js-in şeyidir. Baba bu bir də gözlə göstərim sənə. Baba bu Node.js-in HTTP moduludur da, düzdür? Baba burada create server var. Başa düşsən. Dokumentdən bunun dokumentasiyasını başa baxıb eləmişəm də, yəni başa düşdü. Respond? Нет, смотри. Ну вот смотри, когда ты отправляешь, ты подумал, да, вот ты отправил request, и ты должен отправить respond. Правильно? Ну ты сейчас подумал, что вот это HTTP что делал? Он видит, что request пришел. Теперь это было бы самый базисный респонс да создать. Вот M basic ne olabilirse. Bir tane status olmalıdır, düzdür məsəl üçün. Bir tane header olmalıdır, o da boşdur məhəmmə, düzdür. Və mən onun için o nə yazsam, o ondan yazsam. No, bu respons, bunlar iki tane obyektidir. Bu ne cür Java C++'da obyektidir bu diye, iki tane class'ı bu diye. Bu da tur samı ediyordu. Request bir tane class'dır, request. Sonra bir tane de şey. Bu ani basic, da bu çəsin çoğun yetuvar. Bu məsəl üçün default HTTP-nin default status kodu 200-dir, okey. Bunun içində indi status kod okey bu 200. Prosta. Elə belə başa düşdü. Bu məsəl bu bunu tərəfə da based on request we can do whatever. Makes sense. Bu məsəl üçün ki, mən indi heç bir elə crazy şey eləməyəcəm. Mən prosta yazacağam indi. Bax, mən dedim ki, response obyektdir də, düzdür? Mən indi girsəm bunun dokumentasiyasına, bax burada response var. Bu event. Bu server response. Bu obyekt var, düzdür. Bu obyektdə görsən funksiyalar var. Event var, response, connection var. Bir dənə də var end. Görsən bu. End-də də data versən, bu neyindir? This method signals us that all the response settings are currently have been sent. The server should consider this message complete. Yəni bir dənə request-in şeyidir. Gəl yazaq. Gəl yazaq. Bu yazıb. This method response must be called on each response. Make sense? So now let's go here and just say
Res nokta end. Bunun argumenti var çoxlu, amma bir də ən basic datadır da. Data da nədir? Byte-da. Bəs ki yazaq hello. Okay. Başa düşdünüz da bunu hələ. Yəni mən request heç işlətmirəm. Mən nə göndərsəm buna, indi nə göndərsəm. Yeah. O həmişə mənə verəcək hello. Düzdür? Hə, bən indi biz server obyektimizdə saxlamalıyıq. Yadınızda da biz dedik ki, portlar var. Mən həmişə dedim biz. Mən indi deyirəm ki, mənim serverim 3000-ci porta qulaq asır. Default 80-dir də işlə, düzdür. Mən default sistemi işlətdim. 3000 istəyirəm. Bəbə yazam server.listen 3000. Hı? So indi bu 3000-ci porta qulaq asır. Və mən indi bunu foda salıram. Yazaq. Hə, nə üçün olur? Amma hə, bir dənə məsələ var, bunu deməmişəm mən. Bir hostda bir dənədən çox eyni port açıq ola bilməz. Bir dənə, məsələn, 3000 açıldı deyə, ikinci, başqa servis seçməyə bulasın. Not logical, başqa. Yəni, bir, iki dənə başqa... Evdə bilər. Öyle səniniz logicaldır. Ha, görsən bu heç nə verir, amma görsən bu, bu heç nə göstərir, düzdür. Amma biz bilirik ki, 3000 yazmışıq da orada, hə? Ya gedə indi sayta, anlıq, like, ya Chrome-a gedə, yadır. Hmm. Mən networking keçməyəcəm siz, amma basically bir dənəyəcə edəcəm ki, local, bax, sənin öz kompüterin var, özün, həmşə də, kompüter özün, həmşə bir də IP-yə qulaqsır, o da ki, 127.0.0.1. Okay? Posta bilmək lazımdır, bunlar öz başqa bir dənəyəcə. Və onun da ki, elə bir şey var da, sinonim var ki, yazılar local host. Yəni, local host deməkdir ki, öz maşın. Mən ona görə burada götürüb yazam HTTP, 2 nöqtə drop drop, local host, 3000-ə biz deyirdik də qulaq asırıq, düzdür. Hə? İndi mən enter eləsəm, hello yaz. Gəl bir dənə açım bunu indi. Mən post inspector-da sistem görərsiniz, gəl bir dənə refresh verək. Bax, bu local host var da, düzdür. Bura bax, request basic method göndərdi, bu bizə maraqsızdır. Amma, response headers anı. Bax, response header-a bax, gönə balacaq, niçə 10 paçtini yazdıraq. Oyna. Yemu, pardon, şu da, vecinə döyülür. Başa düşsən, istəyirəm dəhsəd işlətmə, ne? Başa düşsünüz də, vecinə döyülür göndər. Bundan frank gəlib belə yazsam, məsələn testimdə, bax görsən test yazdım. Gənə eyni şey göstər. Çünki mən request-i istifadə eləmədim. Hı? Və bura bax amma, bax, indi request-a bax, request-in yürüldü testə yazdım. Amma response olsam, o zaman data mı yəni, dəyişsin əsbə. Hə, amma indi qulaq at, bax, gözlə bir dənə bunu açın bir dəfə də. İndi, haradaydı. Test. Və burada bax, bu status kod var, bu prosto ağıllıdır. Status kod əslində bu response header-ın bir hissəsində gəlir də başa çıxdı. Prosto yazıb bura da nə isə də 200 yazıb. Görsən, default kod 200. Mən indi bunu dəyişə bilərəm. Bax, girəm serverimə. Hərsən eləyə bilərəm. Mən yazaq status kod, deyəsən belə idi yadımda. 500. Okay. So, mən indi göndərəndə server, mən yenə hello görəcəm. Amma məndə yazacaq ki, 500 elə belə edəcəm. Başa düşdüm, bax, gəl göstərim. Posa biz bunu bir dənə restart eləməliyik, elə bir recompile-da. Düzdür. Şö. İndi buna bax, bütün qırmızı göstərdi bunların hamısını. Və yazıb ki, internal server elə bir. Çünki 500-ün default message internal. Amma mənim mesajım göstərdi, 500-ün də böyük ki, o şey. Yəni ki, demək istədiyim oldu ki, bax, bu var ya, bu kod. Bunu sən özünü proqramistdən asılır. Yəni ki, hə, belə şey eləyə, amma analogical-da düzdür. Yəni ki, sən proqramında nəsə problem varsa, özün bilirsən də daxil edəsən. Sən götür, göndərsən ki, response kod 500-dür, o daha logical. Düzdür. Bunu başa düşdüz, nə inədim mən? Yəni, status, bütün bax, o HTTP protokolu var, o bütün yaranıb, o HTTP modulu var, şeydə, Node. Götürüb o protokolda olan bütün qayda qanunu özü yazıb içərisində, ki, hamısı hazır olsun. 30 dəqiqəmiz var, qutarım. Hə, bax, nodun içində, bax, bu bir dənə obyektdir, bax, obyektdir. Bax, obyektin adı response, server response-dur deyəsən. Gəl bir dənə, bax, gəl konsol log edəyəm, yaxşı. Bax, görsən indi heç nə görsən, mən bir dənə buna da istəyəm fikirləri.
Niye içine göstermiş? Molda konsol bol gelir. Ben hiç bu niye vızlanır? Da, bak otimin. Sen hiçbir vızvan yelememsin. Hiçbir request göndermemsin. Ama ben de refresh versem buna. Baba ben bu da o konsol log için. Çünkü o funksiyon indi çaldı. Понял? Потому что я там консоль лог написал. Просто смотри. Консоль лог. Сейчас. Да, потом смотри. Ой. А? Где, где, я? Сейчас покажу, подожди. Не, иди сам, да, да. А, вот смотри. А. Пошу, что мы дефе дадим башню. Консоль рейс Да, Ne? Fərqi yoxdur eyni şey. Bu funksiya qurtarmalıdır, yanda da sinkronluq məsələsi. Bu qurtarmalıdır. Hə? O yazıb. O hello çağırır ama. Düzdür, bu götürdü, göndərdi, response eşitdi. Amma bu funksiya JavaScript-in logic-ında, bu funksiya qurtarmalıdır. Sən return eləmirsən. Sən yazı topos funksiya dövdəyir. Sən return restöklədirəsən, məsəl üçün, hə? Yəni ki, sən, mən demək istədim oldu ki, bu protokol var, o protokol dəyişmir. Nə cür software özü işidir, başa düşdün, nədir? Yəni ki, bu konsol log burada da olsa bu funksiya qutarmamış. Heç biz, bax, qutarmamış. Yəni, başa, hı? Poynə olayışı, təcəs qazat. Yəni, poynə, bu cəz funksiya, skokov məsli vəzivəyət. Nə qədər request? Ah, problem, o tədə işte, bu qədər create server samcıl. А мы просто вызываем этот файл, а он сам открывает. А мы говорим, что вот Куби сам надо иметь, или? Сам create server чарзды не. У диткин ба, инде еще это бы модул бэлэ еще, да? Не мэ не гэнди е запрос. Ху функция чарзды. Вэ гэтэр о запросы объект яр, объект яр гэлэн запрос. Гэтэр он гой бэдинчэ аргумент. Бэ дай дэ бош респонс объект яр. Он дэ гой кинчэ аргумент. Башэ дэшті. Эрэ гэ там такой бэн шэй дэ. If request received, call this function. Понял? Паша, что ты сам вас? Окей, я хочу, чтобы... Настя, мы говорим, видишь, здесь JSON я показал. И это, да, объект показал. Респонсун объект. Бабу, респонс объектин чей вар. Ой, Аллах, билир, буду хардан тападжан. Не буйда, да, бу? Send, finish, socket, market. İyi, ben tapabilmem bunun içinde. Sırıkım dilimde. Там должно быть статус код. Я не знаю, где он находится. Он здесь, просто о kadar uzundu ki. Gör neler var bunun içinde. Ben просто istedim göstermeyi, çünkü hansızdansa biri o sualı verdi de bana. Bunları göstermem. Neyse de tapabilmem. Gel bakarsınız. Biz bunu İşləməlidir. İşləməlidir. Sərirsə qara ekran. Hə. Command promptda eləsən işləyir. İşləməlidir. PowerShell-da da eləyə bilərsən. Yəni ki eyni yerə gedir. Amma bilmirəm də də. Mən rekomendasiyam özümün odur ki, götür bir dəfə indi heçəmsə Linux-a onun üstündə işlə. Biraz beynin rahatlayacaq yəni. Mojo. Браузеры request с этим файлом. Вот то, что мы listen 300 3000. А мы этот сервер же создаем. Мы сейчас сервер создаем. Вот Arabic не сервер. А как он слушает постоянно request от? Он 3000 пост слушает. Каждую секунду слушает. Да, да, ищи. Браба потом блок-то досать. Не фикер вер. Браба ищи. Не сэ язы вер, а сам уже ищем. Там один while loop. Там же сайт. А там while loop, он каждый, сам он твит. Да. Это как мы request посылаем, мы да, это, да, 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 такая идея. Ну, здесь, помнишь, я говорил асинхронный программ? Вот здесь, если честно, это стоит. Там этот main thread loop был, да, main. Вот это стоит, и он там request. Use files, да, понял? То есть, да, на сервере тоже, да? Да, вот, вот, например, ты использовал Apache сервер. Вот Apache то же самое делает. У него есть сервер, он слушает код 80. И он request gəlir. Dirəndə səylə də onu göndər olar. Каждый время. Должен, да, где-то? Ты потому что он не слышит, и кто-то request, а что будет? Он сломался, да, все, понимаешь? Он целый день должен слышать. Понимаешь, он там, там как будто Q есть, да, Q. Он слышит и добавь его в Q, а когда Q, не сама, аутпут.
Это не то, что EFSI, это вся программа программы. Давайте так, нельзя. Вот программа, если вот, например, это терминал, да, он целый день работает. Вот он как маньяк, да, целый день работает. Потому что, знаешь, зачем? Вот сейчас смотри, что он если не работает, он сейчас фриз. Если я что-то написал бы, как он узнал бы, о, знаешь, I need to wake up, да, he doesn't have that logic. Он тел, да, он как listen, это тоже listen тел, так как не портом, но как тел делает. Все? Окей. Bunu başa düştünüz. Good. Gelebiliriz дальше. Node Package Manager adımızda da yazmıştım. NPM. Gel danışaq bir daha ondan. Bir daha Express'ten danışacağım. Biraz tez gedeyim. Bugün heç olsa bunu kurtarım. Oyda ne kadar uzağa getirdim. NPM nedir? Ben Azərbaycanca danışacağım tezle. NPM... Java işlədən, Maven işlətmişsiniz nə var? Yox. Bilmem necə başlayacaq. NPM bizə nədir? Bak, sən fikirləş ki, sənin bir proqramın var. O nədən sarsılıbdır? Bak, başqa bir dənə kimsə, bir dənə library yazıb. Düzdür. Sən o library sən input eləmək. Nəyə verir? Nə götürəcəksən o library-lərini tapacaqsan kodunu? Kopya edəcəksən bütün kodunu şeyin içərisində proqramı. Və eləşdir. Düzdür. Musa o proqram hadisə olmalıdır. Düzdür. O library-də. Mən yəni o kodunu kopya edeyim, qoyum öz papkamı. Ki işləsin. Logical. NPM deyir ki, eləmə də, mən sənin üçün hər şey edirəm. Və ideal. NPM deyirsən, NPM install, məsələn, hansı library-də var? Adını yazsın. Hə, adını yazsın. O geri axtarır. Bax, bu sayt var, HTTPS, HTTP.js. O geri onun içindən tapır papkan. Download edir o papkan. Nəsə zirzibili varsa kodlamağa, nə bilir, installdan sonra nə bilir, təmizləyə, nəsə. Və götür onu bir dənə pop verər, adını qoy node modus. Götür atır o node modusunu üçün. Başa düşdüm. Və özü eləyir də hər şey. Sən bir dənə komanda isə hər şey eləyir. Yaxşı. Və bu sənə proyekt yaratmağa da icazə. Və nə edir? Məsəl üçün, sən gəlir ki, səndə 10 dənə dependency var. Düzdür. Sən lokalində götürüb yoxlamışsın. Hər şey işləyir. İnsan gəlir ki, sən bu istəyən server. Sən götürməlisən, deməli, bir-bir yazmalısın, npm install bu, npm install bu, düzdür. O annoyingdir. Yəni, bunu götürə bilən də bayaq şey yazdılar, file. Onun üçün də saxlayırlar, hansını install edəmiz. Başa düşdün, nə demək? Bani edək. O üçün rahat bir. NPM, on one, hə, package.json, şəhz baqa vəyəm. Proyekt yaratmaq üçün NPM-dir. Adətən proyekt gə yaradaq. Bu, NPM init yazırsa, hə? Hə? Yox, bu elə bir komandın da adıdır da, npm-ini. Sən bir dəkəm oyun. Yazsan npm-ini, bura bir dənə baxın. npm-ini, düzdür. Mənə gör, nə deyir? This utility, nə bilim, nə will create, nə bilim, nəsə, düzdür, mənim araqsızdır. Bir adı nədir pəkəcək? Gəl yazaq lecture 9, düzdür. Bu yenə sədirəm, özündən asıl, nəsə sən yaz. Hansı versiyadır pəkəcək? Sən sən nəsə də, 0.0.1. Sonra, description heç nə. Entry point maraqsızdır, test command maraqsızdır, git repository var məndə ona görə qoyub özü, keyword nə bilim heç nə, after-ı yazım qasın, license heç nə, yes, düzdür. İndi gör neyi nədir, baxırsınız hamımız. O yazdığım var idi, bir dənə fayl yaratdı, package nəkdəcəksin. Özü yaratdı bu fayl. Və ki, nə hər şeyi yazıb, fikir verir. Məsələn, yazıb bugs-lar hara gedir, GitHub-dır, görsün GitHub-ı, homepage-i qoyur, yazıb mail maraqsızdır mənə, after-ı yazıb. Yəni, mən o komandda nə yazdım, öfsə baxmasın. Başa düşdü. İndi sən fikirləş ki, mən istəyirəm bir dənə library var, adı Express. Adı Express-dir, bizim onu işlədəcəyik. Mən istəyirəm o library-i install eləmək. Mən yazıram npm install Express. Yaxşı? Bəy yazaq, gəy yazaq. NPM install NPM install expert. Bəy, bura bəy, başladı download eləmək nəyəsə. Axtardı, extract, nəsə, zir-zir. Mən heç xəbərim yoxdur, neyinə, mən maraqsızdır. Düzdür. Bəy yazdı ki, 50 dənə package alaq. 50 dənə, nəyə görə? Express özü də nədənsə asılıdır, o library özü də. O library də nədənsə asılıdır, başa çıxdı. Bu götürdü, hamısını download elədi, hamısını. Və gör, hara qoydu bunu. Bax, bir dənə papqaya atıb, görürsən, bu papqa yox idi bizə, node modus. Bunun üçünə bax, bütün bu library-ləri yazıb, hansı ki, express çoxdur. Başa düşdür. Bağım. Hə, bax, mən indi istəsəm express-i load edəm, mən də ucaq express işləyəm.
Bunun olduğunu bilirsin aslında Jimbo Slider. Bu adeten bütün dillerde var. Mesela PHP'de var adı Composer'da. Java'da adı gelir Maven var, sonra Gradle var o ikisi de. C++'da CMake var. Sonra ne bileyim Python'da var adı Pip, adı Pip. Sonra Ruby'de var ne bileyim Gem. Hansa'nın her dilde var bu da. Yani olmasa o dili işletmeye olmaz. Bu ne fikir aşkım ki? Ne gün dedin sen ki yoktu da o sen dili işletmeye için. Başa çıkıyoruz. Bunun başa çıkıyoruz da neyine? Ve bu node modula yazılan şeyler var. Onlar hamsa global modu. Okey. Bak indi biz bunu yazdık. Ha bir tane şey göstermek istiyorum. Express'i biz install elə diye. Buna fikir ver. Ben bu file'ı buraya var. Dependencies Express install. Bu yazdaki ben Express'i download edemişim. Ve save edip yazıp versiyası daha az. 4.16.3 düzde. Ha ben nedir bu meselesi? Ben sonra bu paket JSON'u götürsem öz proyektimle. Koysam hansısa mesela server'e. Çünkü ben ücretsem bunu işletmeyi de server düzde. Ben götürüp ancak yazsam npm install, ancak install. Bu götürecek o dependencies'leri okuyacak neçə dənə varsa. Hamısını götürüp download edecek. Özü avtomatik. Yani bunu okuyabilecek. Başlayalım. Ve ben mesela çok sonra bunu mesela Express'in çıktı versiyon 5'inde tutarım. Bu 4.6 olmuştu. 4.6. Ben götürüp yazsam npm update. Bu götürüp bunu 5. versiyasına update edecek. Avtomatik. Başlayalım. Bu senin için her şeyi eləyir de. Sen özünün eləyebileceği her şeyi özü eləyir. Hı? Logical başa düştü hamısını. So biz indi Express'i yazmışıq düzdür. Gəl indi keçək. Bax buna. Məndə bir dənə bu da var. Aydın, biraz qabağa getdim. Bunun üçü tez getdi biraz. Aa, bir dənə də şey göstərməliyəm bu Express'ə. Bura bax, bir dənə də bu şey yaradı. Adı package.log. Package.log.json. Bu saxlayır. Bax, mən Express'i install elədim. Mən dedim, Express'in öz dependencies-ləridir. Mənə ancaq maraqlıdır Express, düzdür. Ona göre paket JSON'da ve bu paket JSON'da. Ancak Express var. Görürsün, ancak bu. Çünkü ben ancak bunu istemişim. Ama JSON log saxlayır bütün onun dependency. Mesela Express'in içinde bir tane library var adı debug. Debug'ın versiyası 2.6.9'du. Okuduğu yeri ne bileyim ne. Bu neye göre lazım? Tutalım ki bir tane file sınırlamazsa bu şey 100% sen eri validasiya edir ki, sen bu Express 4.6.3'ü download ediyəndə mütləq bu versiyası bunu install olsun. Başa düşdün? O nəyə görə lazımdır ki? Çünkü keç bizdən bu 2.7 elədi, bu defa. Neyse sındırdı içərisində. Mən daha adi şirkildim Express. Ama Express də qoyub olaraq ki, axıncı versiyanı aldı. Məsəl üçün də düzdür, debug. O götürdü 2.7'ni download elədi Express. Express işləmədi. Ama bu log dedi yox, mütləq 2.6.9'ə. Başa düşdünüz də nə deyəcəksiniz? Checking that. Bu Express özü, nə demək Express'i niyə yazdın? Express bizə HTTP server yarattı. Express onun için daha rahat bir dənə elə bilir library. O HTTP'nin üstünde yazılır. Ama rahatçılık yarattı. Şimdi ben göstereceğim. Express yazışı. Это library, это как web framework. Web, ben yarabı min profile. On как HTTP server. Ну, что такое crazy? Но он для тебя делает многие вещи. Да, вот я сейчас тебе покажу. Saytında qoymuşam, dokumentasiya zat istəsəz, girib baxa bilərsiniz. Bax, gəl indi, bax, məndə Express var da. Mən ucu kodunu bilirəm deyə birbaşa yazacaq. Express. Düzdür, adi library nə cür eləmişdi HTTP-dən? Yadınızda da modul. Bax, fikir verin, mən orada nöqtə zat qoymam. Çünki node modulun içində olan library var, o global library kimi. Global modul kimi. Ona görə relative passing duruşur. Bu da kaç prosto Express napisal e, on payızı terli budget iskaç şeyde node modulun içinde. Tapmasa gelip aşıklara C ile bir node JS'in içinde ne var? Tapmasa diyeceği I don't have it. Başa çıktı. Ha, Express'in, bu Express var. Şimdi bu bir tane funksiyon. Ancak bir tane, hiç de başka eden. Ancak bir tane funksiyon. Ve ben bu funksiyonu call edebilirim de düzdü. Rahatsız bunu. Ben de diyorum ki const app beraber de express. Funksiyada return edilir. Düzdür. Ve ben deyirəm app.listen. Gel qoyaq 4-5000. Ki siz sonra ikisini de yoklamak istəsiniz. Para bulmaz. App.listen 5000. So, bu indi mən bu application run edersen 5000. Postu işleyim. Gel yoklayaq. Bir sonra yazaq.
Bage yazaq not 4 express. Wow. Nə yazıb? Address already in use. Uydu. Kim mən 5000-ci postumu işlədir? Gə 3000 yazdıq. Bay mən nəyim? Hə, Allah. So, bax, indi 5000-ci portda qulasın. 3000-ci portda. Bax, mən bunu test eləsəm, buna bax. Bax, bu var, yazıb, cannot get test. Bax, bu var, bunu express yazıb. Bu, mən yazmıram. Bunu, yəni, browser verirsən. Bunu express yazıb. Bax, sən bax, bunu girsən responsuna. Express gör ki, məndə heç bir şey yoxdur. Bax, yazıb 404, bax, özəl bir bax. Sonra remote adresi yazıb. Bax, responsa fikir verir, özünün zizli birini əlavə edir. İndi biz bunu düzəltdik də. Bizə adi heç nə yoxdur ki. Hə? Mən indi istəyirəm iki dənə şeydə, bir dənə şeydən danışmaq vacib. Routing. Routing nədir? Bu şey, network routingdir. Software routing. İdeya odur ki, səndə root var da. Mən indi root deyəcəm nədir? Onu sən hansı route da, route. Elə bir səndə Route. Sende bir tane route var. Ben diyorum ki bu route çağrılıksa, ben bilmiyorum, hala demiyorum. Prosto bilir ki route var, obyekt var. Route. Çağrılıksa hansısa bir tane function var. Başa şükür, bütün ideal olur. Eşli böyle special olur. Bu mesele için, URL'da pass var. Mesela localhost 8080 yazsan, sonra yazsan test mesele için. Tutalım ki de. O pass var da. Ben diyorum ki o pass olanda menden nesi göster. Mesela funksiyon. Tutalım. Web'də bu işləm. Məsələn, mobilində deyirsən ki, məsələn, hansısa klokkağa bastım, o da bir dəvə özünün navigasiya sistemi. Götür navigatorə, məsəl üçün, details. Adi Facebook'da klik edirsən, açılır repost. O da navigation, route. Onu deyirəm, o da route. Yox, sən ROOT dedin. Yox, bu ROOT dedin. Sən dediğin root hacking. Məsəl üçün, başa düşdünüz mən nə demək istədim bu route-la? Hə? Bax. Mən indi başa salacaq. Çox simple bir dənə ideyadır. Prosta başa salmaq biraz çətindir şəkil olması. Express it framework ve HTTP server. Просто вот как Laravel здесь. Laravel знает PHP, например, Django ES, Python. И про E2. На самом деле, они все то же самое эти. Просто basic, но многие вещи simple. Вообще, я уже сам веб-дебан. Ну, Localhost. 8000-də məsəl üçün, düzdür. Bu da HTTP, HTTP nə bilməsi, düzdür. Mən deyirəm ki, indi, burada yazıram test bir dənə. İki dənə request göndərəm. Yaxşı, bir dənə göndərirəm boş, bir dənə də göndərirəm, məsəl üçün, hello. Okey? Mən router, məndə də router. Proqramın içində də, mənim express var, onun içində də bir router. Mən deyirəm ki, test isə, məsəl üçün, printerlə test. Boşa düşürüm. Məsələn, boşdursa printerə, məsəl üçün, şey, homepage. Məsəl üçün, dədir. Hello-dursa printerə, hello. Yəni, sən boşa düşürüm, mən deyim. Bu götürür, bax, bunu, web-ə. Bunu parçalayır hissələrə. Pass, nə bilim. Və görürsən, gör ki, pass testi, bu ne? Pass odur, bu ne? Düzdür. Və bu, ancaq testlə azadlan işləm. Bu məsələ bundadır ki, bu metodda, daxilində. Məsələn, get test isə bir şeydir. Post test isə başqa şeydir. Bu nədir? Bir saat başa düşdürüz, izləyəm. Rest, obyekt özlə qəqdir. Rest burdadır, rest burdadır. Aynen, rest. Yəni, sözlə reksəs, rest də super. Gələn dərs çox danışacaq. Bunu izləyəm başa düşdürüz. Ki, mən bunu deyirəm ki, yönləndirəm. Mən deyirəm ki, bunu yönləndir buna. Bunu yönləndir buna. Bunu yönləndir buna. Bax, bunlar üçün yapacaq. Mobile da deyil. Mobile da məsələn səndə 3-4 dənə screen var. Məsələn ki, klokları basın da, get o router, bir dənə router var da məndə. Məsələn üçün details deyil. Get o view görsün. Gəlin də şey. Gəlin bunu yoxlayaq, okey?
Express'te eğer sen get istiyorsan sana çağırma. Adi get method. Ben prosesi yazıram app.get route'u deyirəm. Biz de yazıram function. Okay. Başa düşdünüz. Mən deyirəm ki, elə bir ki, mənim metodum getdirsə, bax bu indi bir sənədir, mənim metodum getdirsə və mənim pass var, deyə bax bu pass, boşdursa, gəl yazaq return hello world. Yaxşı, return hello world. Okay. Gəl indi yoxlayaq, bax, neyini. Yoxla, pardon. Testi, ben test yapayım, gəl bunu silək. Nə oldu bu? Ayda Express'de deyorsan send diye deyorsan. Deyorsan ile gidin. O da deyorsan return döldü. Ben sahip yazdım. Getting started. Guide route. Ha, rest nokta send. Sorry. Burada da request response var. Düzdü. Hello world. Düzdü. Ama siz URL'a bakın. Görürsünüz hiç şey yok. 3 gün prosto yazdım. Ve ben ama girip indi bu dəqiqə yazsam belə bir şey var, test. Mənə deyəcək cannot found. Bu sənin üçün ucu bu simple idi. Sən desən ki, adi gəlsənsin, hello world göstərsin. Gəl indi bir dənə də yoxlayaq. Gəl, gəl yaradaq məsəl üçün. Hə, bax indi götürüb yazıram elə biz test. Düzdür. Rezə yazıram test. Okay. İndi mən bunu bir dənə restart edəyək serverimizə. Test. Və bura bax indi, bax, mən indi girsəm testi, silsəm, home-a getsəm, yalnızca hello world. Başa düşdürüz. Bax, serverlər var, o sayta girirsiniz, yuxarıda yorul. Bax, eyni deyil, yəni, nothing special da. Gördünüz, 4 linya kodundan ucaq işlədi biz. İndi gəlir bir dənə şey deyək. Bu routing, bu çox gəşən bir şeydir, bu ekspresini nəyə görür işlədim. Bax, gəlin tutalım ki, yaradaq bir dənə app.get. Hello. Bir dənə də belə bir şey yazıq. Yaxşı. Də. Baxın, bunu bir dənə baxın. Görürsünüz. Express, bu yəni HTTP aid olan bir şeydir. Bu Express aid olan bir şeydir. Library-nin özünə elədir. İki nöqtə qoyanda, bu deyir ki, məndə parametr var indi. Adın neyim? Və mən bu parametri işlədə bilərəm. Bakıya yazıq. Res. Request'ten geliriz, o düzdü. Demeli bizim request obyektimiz var. Bunun içinde bir tane obyekt var, adı parametres. Ve ben buraya ne yazıram? Bunu. Express sözü götürür, deyir ki, buraya yazılan şey, bak bu, imina bu şey olmuş ya. Başka sen ne? Mesela hello Qasım yazsa, bu fikir şey ki, neyin beraberdir Qasım? Başka düştüm de ne? Ve bu, bunu götürüp yazacak bu neyin içerisinde. Bak bu parametre nöqtə neyinin içərisində bir qasım olacaq. Bak gəl indi yoxlayaq bu neyini. Test. Bak. Bizdə test var hələ də. Düzdə test işləyir. Və mən indi götürüb yazsam hello. Görür söz yuxarıda nə yazır ha? Hello qasım, hə? Hello qasım. Hello. Kimi yazın? Süleyman. Hello Süleyman. Başa çıxdı. Yəni ki, ideyanı başa çıxdınız, nə mənim deyiləm? O ekspresi aid olan bir şeydir. O götürür, onu ya bir replace edir ki, neyimə gelsin. Bu 100%. Bunun adı gelir routing. Bak, bu ideyanın adı routing. Dostum var adı Süleymanda. Yav. Sonra adımızı bilmiyorum. Hə. Bir dənə daha axırıncı şeydən danışıram. Ufs, bu yerdən, okey? Tez ver. Bir dənə sual verim. Hamı başa düşdü routing ilə. Bir dənə də şey göstərirəm, ondan sonra gəl. Tutalım ki, yazıram indi app.post. Mən yadınızda da dedim post. Və məsələn, mən gətirib belə bir şey edəyəm. Hello. Eyni şey. Name. Yazıram function. Bilmirəm də nəyə görə belə yazacaq. Goodbye. Ney? Okey. İndi bir dənə baxın, nə olur? Eyni şeydir, amma orada mən post yazmışam, düzdür. Bura bax, post yazmışam. Hə, indi bax.
Adı eləsəm Hello Süleyman yazdı, düzdür. İndi mən girsəm postumu nə? Va, bu postumum var idi məndə. Bura yazsam bunu, eyni şey. Yazacaq mənə nə indi? Badi. Hello Süleyman. Hı? Mən bunu götürüb indi posta dəyişsəm, yazacaq Goodbye Süleyman. Başa düşdünüz? Logikam var. Yəni ki, routing sənin üçün metodudur. Məsələn, mən delete qoysam, delete də işləyəcək. Put qoysam, put da işləyəcək. Update nəsə, başa düşdünüz də? Logiku poynilə, işte yaxınçıq. Hə, indi routingi qutardıq. İndi bir dənə axırıncı şeydən danışım, qutaraq. JSON. JSON nədir? JSON datanı və adi data var. Başqa-başqa application-lar arasında göndərmək üçün format. Bax, document format var, TXT format var, HTML. Bu da bir dənə formatlardır JSON. Adından görürsünüz, yazıb JavaScript Object Notation. JavaScript obyektidir. Doğrudan məndə. Bax, mən sən indi kodu göstərim, bunu JSON nəyə oxşuyur təxminən ki? Bax, bu. O, bu JSON. Bax, array-dir. Object açıb. Bir dənə şey var ki, key-lər həmişə string-dir. Key həmişə string-dir JSON. Key. Bax, bu key var, var, profession, name, bu var key-dir, key value-dir. Key-lər həmişə string-dir. Və value da funksiya ola bilməz. Ancaq logika budur, başqa heç nə yoxdur. Amma bax, məsələn, array var, bu var, o, nəsə sən yazacaqsın. Yəni, məsələn, sən oturub şey yaza bilməzsən. Məsələn, 5 plus 5 yazsan, başa düşməyəcək. JSON. Çünki bu format, bu execute eləmir. Amma adı, məsələn, rəqəm yazsan, 15, 10 başa düşməyəcək. 3.14 yazsan, başa düşməyəcək. String. String ya da number, belə deyək. String ya da number. Yəni, primitiv şey. Amma plus zədə, məsələn, bu kod şeydən, execution getmir. Bu, məsələn, JavaScript-dəsən 5 plus 5 yazsan, o geri onu takmır eləyək. Bu prosedurunu belə verirsən, mən də başa düşdüm. Və browser, OBC sistemdə nəyə görə bunlar bir data interchange var mı? XML işləmişsiniz. Bax, XML-ın daha yaxşı forması. XML köhnə mazgacı stildə format. Neyimi başa düşdüm, amma başa düşdüm də JSON yazsın. Eyni şeydir, bu XML-ı deyil. Yəni, ideya odur ki, sən, məsələn, 3-4 dənə proqram var. Sən bunların arasına data göndərməksin bildirilər. Sonra JSON-la göndərməksin. Biz indi məsələn frontend-dən, React-dən zaten düzəldik danışanda bizim serverimiz JSON göndərəcək. React-dəki JSON-u oxuya bilir, oturub JSON oxuyacaq. Çünki adı JavaScript Object Notation. Sən JavaScript-də 100%. Bir də gözəlliyi bunun nədir XML-dan fərqli olaraq? JSON bütün dillərdə default natively var. Məsələn Python-da hazır var, sən işinə install edəməksən. Node.js-də var, Ruby-da var, nə bilim. Java'da da var JSON. Bir dənə C++'da yoxdur ama C++'da heç nə yoxdur düzündə. Sən ona görə o qəbul oluna bilər. Final da tutuş. Hamımız başa düşdüz də JSON. Onda vəsəl. A qabın formatı? В общем, вы можете посылать серверу и сервер принимает JSON, XML, что хочешь. Хочешь MP3 отправь, какая-то. Нет, реально, потому что что-то отправляешь, сервер сам это делает. Паша считает, сервер. А мы за MP3 сен гёндерсен, бэзи браузер ача бэр. MP3 может в объекте отправить, в общем объекте. Нет, ты в JSON его же не отправляешь, ты его отправляешь как MP3, он тебе файл отправляешь, да, вот ты как байт отправляешь. Внутри чего-то отправляешь или просто файл? Нет, ты хочешь, если просто MP3 отправить, ты можешь просто MP3 отправить. Или send MP3. И он, знаешь, что сделал? Мы браузер отдать, он берет этот MP3 и его конвертирует на байт. MP3 байт, her şey байтdır da qarşı. Biz 12 байт atıblar. Məsələn 5 megabayt data atıblar. Ну, в JSON тоже ты можешь. Ты можешь тоже эти байты взять. Поставить в JSON какой-то объект, внутри объекта, и он тоже будет работать. Ну, это biraz мозга дозу, öz vəzi. Yəni ki, JSON onun üçün deyil. Başa düşdün. JSON sözünü что, например, у меня есть приложение один, который бухгалтерия. Да, düzdür. Bir dənəsi var, məndə stok edir. Да, məsələn, inventarda. Məsələn, mən istəyirəm ki, inventara nəsə gəldi. Mən, məsələn, gəlin buğalteriyada nəsə edeyim, düzdür. Daha belə edir. Adam ödəmə edib yazmalıdır buğalteriyə, düzdür. Məndə ödəmə başqa bir sevdir. Başqa bir dənə application var ki, ayrı. Buğalteriyə başqa bir və inventar var. Mən nə edirəm? Mənə ödəmə gələndə mənim ödəmə sistemi 2 dənə JSON göndərir. Birini göndərir buğalteriyə, birini də göndərir stoka. Stok götürür özü üçün nəsə edir. Və məsələn, onu da dalınca gələsən request response edir. Məsələn, stoka gəldi, stok dəyişdi hər şeyi. Sən göndərir ki, hər şey okeydir. Nəsə error getdi, sən izlədə saçı. Deyəcək, hey, nə inirsən sən?
Понимаешь? Как стринг, да? Ну, как JSON вот так, но он просто как стринг, просто реально все как байты, да, отправляется. Да? Это протокол ағылы, да, без стринг надо. Просто library, да, например, Node.js и JSON library, да, он этот стринг конвертирует на JSON object. То же самое делает Python, то же самое делает Java. Потому что, только для рахатчилых, так сказать.